Salam əziz şagirdlər. Mən bu gün sizə 5 mart 2022-ci ildə 1-ci zona üzrə düşən ingilis dilindən qrammatika suallarının izahını verəcəm. 1-dən 6-da daxil olmaqla suallar listening mətnidir, yəni dinləmə suallarımızdır. 7-ci sualdan isə 23-cü suala qədər isə qrammatika sualıdır. 16 qrammatika sualımız var. 1-ci sualdan başlayırıq. Yəni 7-ci sualımız Choose the correct interrogative writs. Düzgün sual cümlələrini seçirik. A variantına baxsaq, hamısından sonra köməkçi fel verməlidir, amma verməyib deyəsə variantımızdır. B variantı hamısından sonra köməkçi fel mübtəda xəbər verib, düzgünümüzdür. C variantı hamısından sonra köməkçi fel xəbər verib deyəsə, səhvdir, mübtəda xəbər olmalı idi. D variant hamısından sonra köməkçi felimiz yoxdur. E variant hamısından sonra xəbər verib deyəsə, səhv variantımız. Düzgün cavabımız B variantı olacaq. 8-ci testə baxırıq burada. 10-dan sonra təyin edilərlər bölməsinə keçmişik ki, e f u və elitl işlənər. Ona görə c variantı match, d variantı lot və e variant fionu atarıq. A və b variantına baxırıq. 10-dan də sonra e f u işlənərdiinə, həm də b variantı elitl dediyi işlənər. Lakin nöqtələrdən sonra təmsim verdiyinə görə biz a variantı e fionu götürəcəyik. Çünki elitl-dən sonra sayılabilməyən təksimlər işlənir. 9-cu testə baxırıq. Sıfatın dərəcəsini özümüz təyin etməliyik. A variantı kle və ikicalı sonu er ilə bitən sözlərimiz var ki, müqayisə dərəcəsini şəkilçi, üstünlükdə də şəkilçi qəbul edir. A variantı zənn veribsə, kle-vənin sonunda yenidən er şəkilçisi artırmalı idi. Çünki kle-vənin sondakı er sözün özünün er idi. B variantında as kle-vəyə er artırıb deyə səhvdir. C variantın as clever as düzgünümüzdür. D variantında cleverin digər tərəfində az bir birinci səhmdə vermir və ya səhvdir. E variantında isə as clever is şəkilçisi artırıb, ona görə səhv variantımızdır. Düzgün cavabımız burda olacaq C variantı. 10-cu testimizə baxırıq. Mürəkkəb tamamlıq dərslidir. Əgər bizə soq veribsə, soqdan sonra mütləq obyekt ol gəlir. Ondan sonra tuusuz məsələr və ya da fel üstü ilə ayınca şəkildəsi, yəni felin sifət birləşməldir. Biz də baxırıq burada. A variantında felin sonu idi qəbul edib, yəni zaman deyə səhvdir. B variantı tu ilə verib səhvdir. C variantı entə düzgünümüzdür. D variantı was entəq davamlı zamanda keçmiş davamlı zaman səhvdir. E də də have entered indiki bitmiş zamanda səhvdir. Bəzən şagirdlər bu ə ing şəkilçisinə görə çaşırlar. Yəni yadınızda saxlayın ki, o was üstəgəl e, entering forması davamlıdır. Sadə biz ya tosuz ya da felin sonunda ing ilə axtaracaq. Əvvəlinə was və əmizər artırmaq olmaz. 11-ci testimizə baxırıq. Düzgün artiklu seçməliyik. Bilirik ki biz sale bilmeyn isimlərin qarşısına heç vaxtda artikl istifadə eləyə bilmərik. Yəni biz baxsaq burada birinci tərəfdə də T çay sözünü verib, digər tərəfdə də verib deyənə biz burada E nə -lə, E-ləri 100% atmalıq. Yəni burada E variantımız, D variantımızı mütləq atarız. Sonra baxsaq ki, cümlədə bizə görək nədən danışır? In written drinking tea is more common uh, than drinking coffee. Yəni burada hər iki tərəfdə sayılabilməyən isimlərdən danışdığına görə düzgün cavabımız burada B variantı xətt-xətt formasını götürəcək. Yəni heç bir tərəfə article-dan istifadə eləməyəcək. 12-ci testdə make up sentence bölməsidir, yəni cümlə qurmadır. Cümlə qurmada biz ilk növbədə diqqət eləməliyik ki, birinci mübtəda gəlməli, sonra xəbər. Bizim burada baxsaq mübtəda formamıza, 3-dəki the workers mübtədamızdır, have been building xəbərimizdir. Sonra maqtarmalıq tamamlığı. Əgər cümlədə tamamlığımız varsa, onu götürəcək, yoxdursa yer zərfini, ardran zaman zərfini götürmərik. Ona görə biz burada 3 1 the stadium sözünə 6 2 Yenə yəni, C variantına baxırıq və sonunda da for five months formasını götürəcək. Bu ötən il 2021-ci ilə düşən, demək olar ki, sual formasındadır. Yəni makeup bölməsində belə bu formada düşmüşdü. Düzgün cavabımız burda olacaq. C variantımız 316245 forması. Yəni cümləni sonra mütləq zaman zərfi ilə bitməlidir. 13-cü testə baxırıq. Bağlayıcı dərsimizdir. Çox rahat bir bağlayıcıdır. Bağlayıcının əvvəlcə uzlaşmalarına baxırıq. A izə əntlə işlənməz or olmalı idi. B variantı A izə ilə nor işlənməz. C variantı Na izə ilə or işlənməz. D variantı Na izə nor olar. Düzgünümüzdür. E variantı Boston or işlənməz deyən səhv variantımızdır. 14-cü testimizə baxırıq burda. Yenə düzgün cümləni seçməliyik. Diqqət eləsək, bu mübtəda xəbər uzlaşmasıdır. Yəni əgər bizə söz önü veribsə, sözünün əvvəlindəki isimli xəbər uzlaşdırmalıyıq. Yenə yəni, diqqət eləsək, birinci cümləmizdə menin loves cəmdə olub, amma voz təkdədir deyə səhvdir. İkincidə ofun əvvəli love təkdədir, voz təkdə verib, düzdür. 3-cüdə ofun əvəli lovist cəmdədir, və verib düzdür. Düzgün cavabımız burada olacaq, 2-3 cavabımız. 4-cü testdə isə was təkdə verib, xəbərimiz o im ismimiz ofun əvəli sort cəmdə olduğuna görə səhvdir. Düzgün cavabımız burada olacaq, 2-3 variantımız, g variantı. Növbəti 15-ci testimizə baxırıq burda. Düzgün cümlə variantı seçməliyik, yəni isimlə əvəzliyin uzlaşmasıdır. Bos cəm isimle işlənər. Bosov da həmişə cəm isimlə işlənər deyənə 1-ci testimiz səhvdir. Əfdan sonra gələn söz sayılə bilənsə mütləq cəmdə olmalı, sayılə bilməyənsə onsuz da təkdə olacaq. 2-də içdən sonra sayılə bilən tək isim işlənər deyə düzdür. 3-də no-dan sonra həm cəm isim, həm də tək isim işlənə bilər deyənə 3-də düzdür, 4-də düzgün variantımızdır. 5-də isə evdən sonra of işlənməz deyənə səhv variantımızdır. Düzgün cavabımız burda olacaq. 2, 3, 4 variantımız, E variantı. Növbəti testimizə baxırıq. 16-cı testimizə uyğun söz önlüyü seçməliyik burda. Söz önünə baxsaq, bayramların qarşısında həmişə on işlənərdi deyən, birincidə də on nouruz deyəcək. İkincidə isə fikir versə dependent feili özündən sonra on sözününə işlənərdi deyən düzgün cavabımız burda olacaq. E variantımız 10. 17-ci testə baxırıq, passive voice məçul növdə baxırıq. Xəbərimizə birinci baxmalıyıq ki, zamanımızı tapmalıyıq. Xəbərimiz yuz indiki sadə zamanda olduğuna görə am is a üstəgül feels və dik axtaracağıq. E variantında has-ı atarıq burdan. D variantı keçmişdə dildəninə vozu atarıq. C variantı iz olardı, lakin izdən sonra birin işlənməzdiyinə səhvdir. B variantı ümumiyyətlə tobinin formasını verməyib. A variantında is you düzgün formamızdır həm də e, yadınıza saxlayın ki cümlədəki fel used variantı isə useddirib demək ki indi burada başqa cür variantlarda başqa cür veribsə o demək ki to be-nin indiki zaman formalarından istifadə etməlisiniz 18-ci testə baxırıq close-unq yaxın mənalı sözləri seçmək, yəni sinonimləri. A-da wise ağlı dalcan sıxıcı səhvdir. B variantına baxırıq excited həyecanlı, tired yorğun səhvdir. C-də slow yavaş, quick cəld buda antonim deyəsəfdir. D variant difficult chatted, hard chattedin düzgünümüzdür. Y-də nais nice, qeşə, ağıl çirkin səf variantımızdır. 19-cu cüzdə baxırıq, düzgün zaman formasını seçirik. Zaman formalarını həmişə demişəm ki, diqqətliyin zaman zərflərini daha çox verib. Yəni bizə last keçmiş zamanda verdiyinə görə biz də B variantı left formasını götürəcəyik. A will live gələcəkdir. C will live indidiki. D variant has live indiki bitmişdir. E variant is living indiki davam edəsi olduğuna görə bizim səhv variantlarımızdır. 20-ci testə baxırıq burda. Düzgün modal feli seçməliyik. Burada nöqtələr qeyd olunmuyor. Yəqin ki, burada you-dan sonra olacaq modal felimiz çünki bir bura uyğun gəlir. Çünki if you want to be hills, əgər sən sağlam olmaq istəyirsənsə, ikinci cümləmiz you-la başlayır deyə. Ona görə A variantı alt ilə işlənərdiyinə saxlayıram. B-də haven't olmaz. C-dən identdan sonra to işlənməz. D-də də, də can't-dan sonra to işlənməz. Bizdə bu bir A variantımız alt ola bilər. Bir də E variantımız has to ola bilər. Sadəcə burada you-la has to işlənməz deyənə. Səf variantımızdır. Düzgün cavabımız burada alt to forması olacaq. 21-ci testə baxırıq. Burada x-la mətəro sentensini nida cümləsinə axtarmalıyıq. Fikir versək, nida cümləsində biz əvvəlcə cümlənin sonu xəbərlə bitməyən testləri axtarsaq, üçləri atarırıq ki, cümlənin sonu iz ilə bitə bilməz. Yəni üçləri variantlarımızı atsaq, yerdə qalan variantımız qalır. Sonra baxırıq, dördlə düzgün variantımızdır. Çünki ha-dan sonra sifət verib, z speech mübtədada da iz xəbərimizi. Dördlər aramızda qalardı. E variantı 1-ni 2-ni də atar. Sonra baxırıq cümləmizə. İkinci testimizdə H-dan sonra emotional sifət verib, sonra isim verib, xəbər verib deyə. İki testimizdə səhvdir. Düzgün cavabımız burada olacaq. 1, 4 variantımız D variantı. 22-ci testə baxırıq burada. Pozesivlik halı tapmalıyıq. Yiyəlik hal burada görək ki, A variant apostrof estdən sonra ing veribdir. Səhvdir, yiyəlik hal sayılmaz. B variant apostrof estdən yəni sonra yenə coming verib, yiyəlik hal deyil. C-də apostrof estdən sonra got verib, has got-un qısa formasıdır. D-də the child's toy düzgün variantımızdır. E-də apostrof estdən sonra ing verib. Ona görə də bu da indiki davam edici zamanın forması olduğuna görə səhv variantımızdır. D düzgün cavabımız D variantıdır.